Nə təkliflər, təqidlər etdilər ki, bu iş botoqda həll olunmalıdır, bu iş bağlanmalıdır. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, o, Oğuz rayon Qumlaq kəndində müvəqqəti qeydiyyatda yaşayır. Əlavə edir ki, 2019-cu il fevral ayında onun evinə qanunsuz olaraq girərək Şahnaz Qafarovaya təzyiq göstərib, məmurların rüşvət faktları ilə bağlı səs yazılarını tələb ediblər. Şikayətçi əlavə edir ki, səylərinin nəticəsiz olduğunu gördükdə isə evdə olan nəqd pulu götürüb mənzili tərk ediblər. 2019-cu ildə fevral ayının 14-də orada adı çəkilən şəxslər mənim evimə qanunsuz olub girərək evdə Qafarov Şahnaz olubla Məndə onlara aid səs yazıları olduğu üçün rüşvətə görə, başqa hərəkətlərinə görə həmən məmurlar evimə girib, evimi dağıdıb töküb, Qafarov Şahnazı inciliblər, səs yazılarını istəyiblər, evimdən də pulumu aparıblar. Heç kim də bu işi araşdırmır. Ayın 30-u polislər məni şöbəyə aparıblar ki, mənə təqiqdər elədilər ki, bu iş həll olmalıdır, bu iş bağlanmalıdır, bu işi bu otaqda həll edilməlidir, rəisin mavinin otağında. Mən də razılaşmadım. İndi üstümə başlayıblar cürbəcür şərlər atmağa ki, məni görək nə yolla iştirmək istəyirlər ki, bu işi bağlasınlar. Mən veriblər məhkəməyə, ki, yallarına gələni, güvən mən polislərin tələbini yerinə yetirməmişəm, nağarmışam, ayın 4-ü məhkəmədir. Vətəndaş koronavirusla bağlı karantin müddəti olduğundan onunla internet vasitəsilə görüntülü əlaqə saxladıqlarını bildirib. Yoxsa Kamil müəllim adında şəxs mənimlə əlaqə saxladı. Dedi ki, sizin müraciətinizi sosial şəbəkədə sizin müraciətinizi Zakir Qaralov görüb sərəncam verib ki, bu işin araşdırılmasına. İş də mənə tapşırılıb. Mən bütün materialları götürürəm araşdırılmağa. Mən dedim ki, mənim əlimdə hələ verilməyən materiallar var. Dedi, karantindir. Karantin qutarandan sonra onları da təqdim edərsiniz. Mən ona sual verdim və mən bir belə məktublar, telegrammaları yazıram ki, Zakir Qaralov məni qəbul eləsin, şəhətimi təmin eləsin. Dedi, karantindir, karantindən sonra Zakir Qaralov sizi qəbul edəcək. Bugünkü günə kimi həmən Kamal idi, Kamil məlumatında şəxs, şöbənin rəisiyəm dedi, mənə demiş ki, səndən tez-tez əlaqə saxlayacağım, mənlə bir əlaqə də saxlamadım. Şikayətçi Oğuz rayon polis şöbəsinə çağrıldığını, lakin getməyəcəyini qeyd edərək, bir müddət sonra bazara getmək üçün SMS icazə ilə yazdığı mesaja cavab verilmədən çölə çıxdığına görə polislər tərəfindən şöbəyə aparıldığını qeyd edib. 30 aprel günorta radələrində Oğuz rayon polis şöbəsindən mənə zəng elədi rəisin mavini ki, gəl şöbəyə oturaq, sakit söhbət eləyək. Sənin şikayəti bağlamaq lazımdır, həll eləmək lazımdır. Gəl otaq, Oğuz Polis Şöbəsində sakit söhbət eləyək. Mən dedim, rəsmi sizə gəldim, dedi, yox. Gəl otaq, sakit söhbət eləyək. Sənin şikayəti həll eləmək lazım, bağlanmalıdır. Mən razı olmadım. Dedi, onda Oğuz prokurorluğuna gəl, Oğuz rayon prokurorluğuna orada oturaq, sakit söhbət eləyək, bu işi həll eləyək. Mən razılaşmadım. Həmənki gün 30 aprel, mən yarım saat ondan sonra 4 dənə SMS göndərdim, 4 dəfə ki, icazə alım, dedim, bazarlığımı eləyəm, dərmanlarımı alım. Çünki mən 2 dəfə ürəkdən sintir olmuşam, stent qoyulub, ağzıyar xəstəsiyəm, şəkər xəstəsiyəm, böyrə xəstəsiyəm. 4 SMS göndərdim, mənə cavab gəlmədi. Durdum, getdim bazara. Bazarın qarşısına çatan kimi polislər yaxınlaşdı. Dedilər, icazəm var, dedim, 4 dəfə SMS göndərmişəm. Bir cavab ala bilməmişəm, dedi, şöbəyə getməliyik. Dedim, rəisin mavinin də orada idi. Dedim ki, siz mənə təklif elədi şöbəyə gəlməyi. Mən də şöbəyə buna görə aparırsınız. Dedilər, yox, sən karantin qaydasını pozmuşsan. Dedim, pozmuşamsa, xarş edirəm, mənə cərbəmi yerində yazın. Yox, məni şöbəyə apardılar. 2 saat yarım şöbədə məni saxlayaraq, Mənə təqiqdlər, təklif elədilər ki, sənin şikayətin bağlanmalıdır, bu işi bu otaqda həll eləməliyik, rəisin mavinin otağında. Mən razılaşmadım. Mənə bir rəyon protokol tərtib edib, apardılar məhkəməyə ki, mən polisin tələbini yerinə yetirməmişəm. Bir iki dənə şahid tapdılar özləri, gətirdilər. Məhkəmənin sədri Kamran Süleymanov məndən soruşdu, işləyirsənmi? Dedim, xeyr, mən İsrail vətəndaşıyam, 50-yə görə kartımı göstərdim. İçdiyim dərmanların reseplərini göstərdim, 13-14 gün dərman mən qəbul edirəm. Kamran Süleymanov dedi ki,
Onda git, biz seni burada hakimlere göndereceğiz. Hakimler yoklayacak, seni karar verecek, ondan sonra bakacağız. Sana ağır ceza verir, yoksa yüngül ceza. Dedi, sen beşlerin, dokumentlerin harada dedim, polis şöbəsində. Dedi, git götür, gelin. Ben geldim, çöle çıktım. Çöle çıkandan sonra polisler yine beni maşına mindirerek apardılar şöbəyə. Gece 12'nin yarısına kimi yine mənə təkliflər, təqidlər etdiler ki, bu iş bu otaqda həll olunmalıdır, bu iş bağlanmalıdır. Ben razılaşmadım. Çıxdım, geldim eve. Aradan 3-4 gün keçəndən sonra eve bir tane məktub da geldi ki, onlar Ramin Şükürov, Elçin İsmailov, Anar Yahyayev məni məhkəməyə veriblər ki, mən onları tənqid eləmişəm. Məhkəmədə bizdən üzr istəməlisi, hərəsinə də 5000 təqdimat ödəməliyəm. Mənim əlimdə Kamran Əliyev, bütün sübutlarım var. Məndən necə rüşvət alırlar, nə qədər alırlar. Hamısı məndədir. Evimə nə tər giriblər, mənim əlimdə sübutum var. Qafarov Şahnaza nə tər izahat yazdırıblar. Evimə gəlib mənə necə pul təklif edirlər, bağışda deyirlər. Hamısının məndə sübutlarım var, bütün səs yazıları var. İndi məndən təqdimat istəyirlər, utanmaz. Vətəndaş kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və günahkarların cəzasını almasını xahiş edir. Bir Baş Prokuror kimi Kamran Əliyev, sizdən xahiş edirəm, mənim şikayətimi təmin edin, mənim şikayətimə baxılsın. Artıq dərəcə xahiş edirəm, çünki bu məmurlar nə elədiklərini özləri də daha bilmirlər. Mənim başım çıxmır. Bu qanun, Azərbaycanda yazılmış qanun, tolku sadə insanlar üçündür. Niyə? Bu məmurlar üçün qanun yoxdur. Bunlar nəsə eləyə bilərlər. Çünki vəzifələri var. Arxalarında adamları var. Pulları var. Bunlar desən nə istəsən eləyə bilərlər. İndi yenə də hörmətli Kamran Əliyev, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim şikayətimə baxılmasını təmin edəsiniz.